Mahir Mamedov oğlu İsmail ilə qürur duyur. Çünki onun evinin, ocağının tək oğlu İsmail qəhrəmandır. Atasının peşəsini, yəni hərbiçi olmağı özünə sənət seçib, ana yurdunu işğaldan azad etməyi məqsəd bilən İsmail 2-ci Qarabağ müharibəsində şəhid olub. Əslən Kəlbəcərli olan döyüşçümüz Göygöl rayonunun Çaykənd kəndində doğulub. Vətənə bağlılığı isə bir başqa idi şəhidimizin. O, bu sevgisini içində böyüdürdü və zamanı gəlincə də vətənə olan bağlılığını döyüşdə vuruşan qardaşları ilə birgə göstərdi və son nəfəsinə kimi vuruşdu. Mən davamçım idi. 2017-ci ildə hərbi kurs keçdi. Şəmkir rayonunun Seyfəli kəndində xidməti yeri idi. O, toz əməliyyatlarında iştirak elədi. Ondan sonra belə zarar sakitləşdi, dayanandan sonra sentyabrın 27-si onları gətdilər Murov istiqamətinə. Burada yaxşı əməliyyatlar oldu, yaxşı nəticələr əldə elədilər. Oktyabrın 1-i günü şəhid oldu. Təzə toy eləmişdiksə ki, mart ayının 2-ci 15-də toy oldu, 13-ci gündə pandemiya başladı. Qismət olmadı, çağırdılar təzdənən xidmət yerinə, karantinə saldılar, təlimlər getdi, toz əməliyyatı başladı. Elə bir vəziyyət yarandı, onda bir günü, iki günü bir boşluq bir vəziyyət yaranmadı. Onları elə bir ki, rəsmi nigaha salmağa, eləməyə 5 ay devri idi. Mən İsmail'lə fəxr edirəm. Evin bir oğluydu, başqa elə bir iki qız evladım var. Yəni, nəsrimin davamçısıydı. O da qisməti bu cürə gəldi. Allah Tealanın talihidir, şəhidli zirvəsinə yüksəldi. İsmail belə bir uşaq idi ki, gülər üz, mehriban, heç kəsin qəlbinə dəyən bir insan deyildi. Hər yerdə hörmət qazanmışdı, hamı xətrin hörmətini istəyirdi. Vətənə də sevgisi var idi, torbağına sevgisi var idi ki, o yolu seçdi. Qəhrəman olduğuna görə, yaxşı döyüşdüyünə görə oğlundan fəxr edirəm. Deyirdi, biz bu işə girmişiksə, axıra qədər getməliyik. Şəhidlər ölməz, unudulmaz. İllər keçsə də, gələcək nəsillər onları hər zaman böyük minnətdarlıq duyğusu ilə yad edəcəklər. Şəhidlərin davamçısı varsa, xatirələri hər yerdə anılırsa, deməli onlar ölməyib. Hər birimizin vətəndaşlıq borcudur ki, şəhidlikləri ilə bizə qələbə sevinci yaşadan bu oğullarımızı daim qəlbimizdə yaşadaq.